Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacam. Xəbərləri sizə isti-isti və operativ çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Bakıda silsilə uğurluqlar edən Qaqaş və dəstəsinin üzvləri saxlanıldı. Ayrı-ayrı müddətlərdə iki dəfə yevkomi qətmişəm. Ana, oğlu və gəlini tərəfindən döyüldü. Cəza çəkmə müəssisəsinin nəzarətçisini başından güllələdilər. Belə deyir, sən niyə uzanırsan yerə? Baxıb ki, alqanın içindədir, xalçanın üstündə. Binəqədi rayonu ərazisində cari ilin yanvar-mart ayları ərzində mənzillərdən, xüsusilə də bağ evlərindən silsili uğurluqlar etməkdə şübhəli bilinən cinayətkar dəst üzvləri saxlanılıblar. Binəqədi rayon polis idarəsi, cinayət axtarış şöbəsi və 4-cü polis bölməsi əməkdaşlarının həyata keçirdikləri uğurlu əməliyyat tədbiri nəticəsində dəstənin üzvləri paytaxt sakinləri Əsədullayev Vali Fəyazoğlu, Məmmədov Sadiq Ağahəsənoğlu, İsmayılov Balakişi Alimoğlu, Mədətov İmran Ağababoğlu və Hüseynov Niyaməddin Əhmədov oğlu saxlanılıblar. Araşdırma zamanı müəyyən edilib ki, dəstənin başçısı Qaqaş ləqəbli vali Əsədullayev olub. O adları çəkilən şəxsləri ətrafına toplayaraq müxtəlif vaxtlarda Binəqədi, Abşeron və Sabunçu rayonlarında yerləşən bağ evlərindən uğurluq hadisəsi törədiblər. Ayrı-ayrı müddətlərdə iki dəfə yevkomi qətmişəm. Yəni ki, gətirib mən işlədiyim yerdə moyka var. Moykadakı vali indi. Gətirib saatı düşürdü ora obyektə. Abəkdə düşürdən sonra mən çıxıb gedirdim. Saxlanılan şəxslərin Binəqədi və ətraf rayonlarda 25 bağ evindən uğurluq etdikləri istintaq yolu ilə sübuta yetirilib. Onların yaşadıqları evlərdən uğurluqlara gedən zaman istifadə etdikləri maskalar, papaqlar, həmçinin mənzilə daxil olan zaman istifadə etdikləri alətlər daşkar edilib. Binəqədi rayonu Morxanı Göradil bağlar masivindən silsilə uğurluq cinayətlərini törətmişlər. Bağ evindən müxtəlif kombi aparatları, tikinti alətləri, monitorlar, soba, işıq stabilizatorları, samavarlar və digər əşyaları oğurlamaqla bağ evlərinin birində həyətində gizlətmiş və sonradan həmin əşyaları Əsədullayev Vali Fəyazoğluna məxsus Binəqədi rayonunda yerləşən avto yüyücü sexini yığmışlar. İstintaq zamanı həmçinin dəst üzvlərinin başqa bir şəxsə məxsus yük avtomobilini qaçırdıqları və bağ evlərindən uğurladıqları əşyaları həmin nəqliyyat vasitəsi ilə daşıdıqları da müəyyən edilib. Orada uğramışdıq mən. Məsələn, içinə bir əsr işləm yoxdur, evdən uğurdu. Fordu vali sürürdü. Qaçdıq mən. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Dəst üzvlərinin barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Bakıda ananı, oğlu və gəlini döyüb hadisə Xətai rayonunda baş verib. 62 yaşlı Məmmədova Minayə Ayıl qızı yaşadığı evin qarşısında döyülüb. Qadının oğlu 34 yaşlı Azər Məmmədov və gəlini 31 yaşlı Şəfəq Məmmədova tərəfindən döyüldüyü məlum olub. Hadisə ilə bağlı Xətai rayon polis idarəsinə müraciət edilib, faktla bağlı araşdırma aparılır. Şəmkirdə güllələnmə hadisəsi baş verib, cəza çəkmə müəssisəsinin nəzarətçisini başından güllələyiblər. Rayonun Bayramlı kənd sakini 29 yaşlı Kəramət Məmmədov evdə naməlum şəxs və ya şəxslər tərəfindən odlu silahdan açılan atəş nəticəsində ölüb. İlə dəvət olan uşaqdır, döyü hamı hürmətini saxlayır, bilmirəm nədən olur. Qohumlar və tanıyanlar deyir ki, mərhum olduqca sakit və mülayim xasiyyətli bir gənc idi. Onun kiminləsə ədavətli olması haqda indiyə də nəsə eşidən olmuyub. Saat 12-də dostları ilə telefon əlaqəsi olub. Saat 12-də jubibisi zəng eləyəndə telefonuna çağırıb-çağırıb götürməyib. Ondan sonra əlaqə kəsilib. Anası gəlib saat 2-də evə, heç əhəmiyyət verməyib, girib görüb ev dağınıqdır. Heç bunu görməyib, qaranlıqda işıq yandırmayıb. O yer zədiqədən belə deyib, sən niyə uzanırsan yerə? Baxıb ki, alqanın içindədir, xalçanın üstündə alqanın içindədir. Ailə üzvləri də qətlin motivləri ilə bağlı heç bir təsəvvürə malik deyillər. Anasının sözlərinə görə mərhumun indiyə də heç kimlə adi münaqişəsi belə olmuyor. Kəramət Məmmədov Ədliyyə Nazirliyi Penitensiyar Xidmətinin Gəncə şəhərində yerləşən 2 saylı istintaq təcridxanasının əməkdaşı olub. Faktla bağlı Şəmkir rayon prokurorluğunda araşdırmalara başlanılıb. Və sonda gördüyünüz kimi
heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.